Dövlət Məşğulluq Agentliyi Ağalı kəndinin bir qrup sakinini lazım avadanlıqlarla təmin edib. Özünü məşğulluq proqramı çərçivəsində yaradılan təsərrüfatlarda sakinlər bundan sonra daha rahat fəaliyyət göstərəcəklər. Zəngilanın Ağalı kəndinin bu dəfəki qonaqları Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabirliyində Dövlət Məşğulluq Agentliyinin nümayəndələri idi. Məşğulluq Agentliyinin nümayəndələri kənd sakinlərindən kimisinə kişi bərbərxanası, kimisinə kiçik dəmirçi sexi, kimisinə də avto çilingər üzrə avadanlıqlar gətirib. Bu təcrübə digər bizim işğaldan azad olunmuş ərazilərdə belə gözəl infrastrukturun yaradılması ilə onların məşğulluğunun təmin olunmasına gətirib çıxardacaq. Bir də bu da onların öz ailə gəlirlərinin büdcəsinin artırmasına köməklik göstərəcəkdir. 30-a yaxın insan hələ köç başlamamışdan öncə təlimlərə cəlb olundu və təlimlərə cəlb olunmuş insanlarımıza artıq burada aktivlər verilir və bir məsələ də diqqət çatdırım ki, Ağalı kəndində kiçik və orta biznesin inkişaf agentliyinin qob dostu fəaliyyət göstərir. Bizim üçün ən zəruri məsələlərdən biri ondan ibarətdir ki, bugün aktiv verilmiş insanlarımız gələcəyin sahibkarıdır, potensial sahibkarlardır. Kənddə artıq ona dəyə sakin üçün özünü məşğulluq proqramı çərçivəsində təsərrüfatlar yaradılıb. Onlardan biri də uzun illər bərbər sənətində məşğul olan Anar Məmmədovdur. Bakı şəhəri Xəzər rayonunun Mərdəkan qəsəbəsində bərbər olaraq fəaliyyət göstərirdim, xidmət göstərirdim. Həmişə həyatda arzum o idi ki, gəlim öz torpağımızda, Zəngilan rayonu Ağalı kəndində, gəlim kiçik bərbərxanası olaraq öz vətəndaşlarımıza, öz sakinlərimizə layiqincə xidmət göstərdim. Kiçik bərbərxanası olaraq avadanlıqlarla tam sürətlə təmin olundum. Uzun illər Bakı şəhəri Mərdəkan qəsəbəsində köçkün həyatı yaşayan Tünzali Orucova da artıq ailəsi ilə birlikdə öz kəndində yaşayır. Sevdiyi peşəsini icra etmək üçün dövlət tərəfindən lazım avadanlıqlar təyin olunub. İndi o ailəsini rahatlıqla dolandıracaq. 3 ildir Mərdəkan qəsəbəsində dırnaq ustası olaraq fəaliyyət göstərirdim. Hazırda öz doğma kəndimizdə, öz eləbamızda bundan sonra kəndimizin xanımlarına xidmət göstərəcəyəm. Dövlətimizin mənə verdiyi təzə avadanlıqların sayəsində. Nə lazımsa olan hamısını təmin edirlər. Biz o şirkətlərə minnətdarımızı bildiririk ki, bizə dəstək olub. İnşallah bugündən belə də bu kənddə biz xidmətimizi, öz kənd sakinlərimizi göstərəcəyik. Qeyd edək ki, kənd sakinlərindən artıq 46 nəfəri Dövlət Məşğulluq Agentliyi tərəfindən işinə təmin edilib, 12 nəfər isə peşə hazırlığına cəlb edilib. Emin Babayev, Ələkbər Salih, Space, Zəngilan.